A və B natural ədədləri üçün 40 vurusuna bərabərdir B kvadratı bərabərliyini ödəyən B ədədinin ən kiçik qiymətini tapın. Bunun üçün 40-ı sadə vuruqlarına ayıraq. 40 bərabərdir 2 vurusun 2 vur 2 vur 5. Və bu ədədi bir də A-ya vuranda B kvadratı verməlidir. Burada kvadrat yarada bilməyimiz üçün ədədi bir dəfə 2-yə, bir də 5-ə vurmaq lazımdır. Çünki 3 dənə 2 var, bir dənə də 5 kvadrat olsun deyə ən azı bir dənə 2, bir dənə də 5-ə vurmaq lazımdır. Deməli, bu ədəd A olacaq. Alınır 2 üstü 4 vurulsun 5-in kvadratı. 2 üstü 4 vur 5-in kvadratı. Vurbaça da bilərik, görəcək 400 alınır. Bir də var, elə 2-nin kvadratı vurulsun 5 kimi yaza bilərik. Bərabərdir. Buradan alınır 20-nin kvadratı. Deməli, B də bərabərdir 20-yə.